Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Yevlağın keçmiş icra başçısı Qoca Səmədov məhkəməyə ifadəsində cinayət işində keçən rüşvət epizodlarının baş verdiyini itiraf edib. O deyib ki, iş üçün müraciət edən adamları Yevlağ rayon icra hakimiyyətinin iclas salında yığıb, hüquqşünasın, müavinin, məşğulluq idarəsinin rəhbərinin iştirakı ilə iclas keçirib. Yoxlamalar zamanı 94 nəfərin adları işdə getsə də özlərinin işə çıxmaması məlum olub. Səmədov deyib ki, həmin şəxslərin maaşlarını göndərməyərək mənimsəyiblər. İcra başçısı eyni zamanda MMC-lərdən birindən 100 min manat məbləğində rüşvət aldığını da bildirib. Qoca Səmədov bununla da kifayətlənməyib, xəstə adamlara, şəhid ailələrinə, əlillərə yaradılmış fondda toplanan vəsaiti də mənimsəyib. Mənimsənilən məbləğ isə nə az nə çox 262.633 manat olub. Lakin bütün bunlara baxmayaraq Qoca Səmədovun gözü doymaq bilməyib ki, bilməyib. Belə ki, dövlət büdcəsindən Yevlağ rayonuna ayrılan 20 milyon manat məbləğində pulun bir hissəsini nağdlaşdıraraq mənimsəyib. Beləliklə, Şəki Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Qoca Səmədov vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, küllü miqdarda təkrar rüşvət alma, mənimsəmə əməlləri üzrə təqsirli bilinərək 7 il 3 ay müddətinə azadlıqdan məhrum etmə cəzası alıb. Yaşa görə pensiyalar artırılacaq. Bu barədə məlumatı Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. O deyib ki, növbəti ildə yaşa görə əmək pensiyasının 358 manatdan 375 manata çatması gözlənilir. Cari ilin 10 ayında isə orta pensiyanın məbləği 331 manat kimi qiymətləndirilir. Növbəti ildə isə bu məbləğ 345 manata çatdırılacaq. 2022-ci ildə Azərbaycanın silah arsenalının yenilənməsinə 500 milyon manat ayrılıb. Bu barədə məlumatı Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında Maliyyə Naziri Samir Şərifov deyib. O deyib ki, Vətən müharibəsi zamanı istifadə və çıxdaş olunmuş silah və sursatların, hərbi texnikaların yenilənməsi eyni zamanda bir sıra hərbi texnika və avadanlıqların ehtiyatlarının yaradılması və bərpası üçün gələn ilin dövlət büdcəsindən əlavə olaraq 500 milyon manat vəsait ayrılacaq. Nazir həmçinin bildirib ki, xüsusi müdafiə təyinatlı xərclər 2 milyard 100 milyon manata çatdırılıb. 2022-ci ilin dövlət büdcəsi xərclərinin 15%-i 4 milyard 490 milyon manat həcmində vəsaiti müdafiə qabiliyyətinin möhkəmləndirilməsi üçün nəzərdə tutulub. Ermənilər yenidən təxribata əl atmağa çalışıblar. Müdafiə Nazirliyinin verdiyi məlumata görə noyabrın 9-unda günorta saatlarında Ermənistan Silahlı Qüvvələrinin 60-a yaxın şəxsi heyəti 2 hərbi yük avtomobilində Laçın rayonunun Qaragöl göl istiqamətinə hərəkət edərək Azərbaycan ordusunun mövqeylərini aparan yol üzərində yerləşiblər. Qəsdən hərbi qarşı durma yaratmaq məqsədi ilə erməni tərəfi metal konstruksiyalardan hazırlanmış səbətlərdən istifadə etməklə Azərbaycan ordusunun sərhədin bu sahəsindəki mövqeylər arası yolunu bağlayaraq ərazidə möhkəmlənməyə çalışıblar. Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələri qısa müddət ərzində əlavə şəxsi heyət və döyüş texnikasını əraziyə cəmləşdirməklə təxirəsalınmaz tədbirlər həyata keçirib. Görülmüş tədbirlər nəticəsində 60-a yaxın erməni hərbçisi mühasirəyə alınıb, onların bütün hərəkətləri məhdudlaşdırılıb və səhər saatlarında Rusiya tərəfinin xahişi nəzərə alınaraq Azərbaycan hərbçiləri
onların geri dönməsinə şərait yaradıb. Azərbaycan Respublikası Müdafiə Nazirliyi bildirib ki, əgər buna oxşar təxribatlar gələcəkdə təkrarlanarsa, görəcəkləri tədbirlər daha sərt və təsirli olacaq. Nazirlik ümid edərək bildirib ki, Ermənistan ordusunun növbəti biabırçılığı ona dərs olacaq və gələcəkdə belə təxribat xarakterli adımlara yol verməyəcək. Ermənilər Rusiya sülh məramlı kontingentinin Qarabağa daxil olmasının birinci il dönümü şərəfinə abidə ucaldıblar. Abidə Xankəndində ucaldılıb. Mərasimdə Cənub Hərbi Dairəsinin komandanının müavini general-leytinant Rüstəm Muradov və Rusiyanın Dağlıq Qarabağdakı sülh məramlı kontingentinin komandanı Gennadi Anaşkin iştirak ediblər. Və sonda havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə noyabrın 10-da axşam saatlarından etibarən Azərbaycan ərazisində hava soyuyacaq və bu hava şəraiti noyabr ayının 12-sinə kimi davam edəcək. Şimal qərb küləyi saniyədə 18-23 metr, arabir isə hətta 32-35 metrə çatacaq. Noyabrın 11-də havanın temperaturu 5-10 dərəcə aşağı enəcək və gündüz müsbət 9 dərəcə təşkil edəcək. Rayonlarda da 12 noyabr səhər saatlarına qədər yağış yağacaq, dağlara isə qar yağacaq. Qərb küləyinin gücü saniyədə 15-20, arabir hətta 30-35 metr təşkil edəcək. Havanın temperaturu isə dağlarda 5-10 dərəcə aşağı düşəcək. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.